Tamam, ben bugün sistem mövzu sınav biri izah edeyim. Gelin birinci dinlemesini dinleyelim. Ardından suallara geçerik. I'd like to find out if you have any excursions suitable for families. Sure. How about taking your family for a cruise? We have a steamship that takes passengers out several times a day. It's over 100 years old. That sounds interesting. How long is the trip? About an hour and a half. And don't forget to take pictures of the mountains. They're all around you when you're on the boat and they look fantastic. Okay. And I assume there's a cafe or something on board? Sure. How old are your children? My daughter's 15 and my son's 7. Right. Well, there are various things you can do once you've crossed the lake to make a day of it. One thing that's very popular is a visit to the country farm. You're met off the boat by the farmer, and he'll take you to the holding pens where the sheep are kept. Children love feeding them. My son would love that. He really likes animals. Well, there's also a 40-minute trek round the farm on a horse if he wants. Do you think he'd manage it? He hasn't done that before. Sure, it's suitable for complete beginners. Good. And again, visitors are welcome to explore the farm on their own, as long as they take care to close gates and so on. There are some very beautiful gardens along the side of the lake, which also belong to the farm. They'll be just at their best now. You could easily spend an hour or two there. Okay, well, that all sounds good. And can we get lunch there? You can, and it's very good, though it's not included in the basic cost. You pay when you get there. Right. Deməli, dinləmə də deyir ki, ümumi danışıqdan danışılır bir buxar gəmisində səyahət haqqındadır. Birinci sualda deyir ki, the employee said that the steamship, yəni employee, yəni danışan qadın deyir ki, buxar gəmisi is more than 10 decades old variantı düzgündür. Çünki orada deyir ki, is 100 years old, more than over 100 years old, yəni 100 ildən çoxdur. O deməkdir ki, 10-10 illikdən çoxdur. Decade sözünün tərcüməsi 10 illikdir, 10-10 illikdir, 100 illikdir. Yəni A variantı düzgündür. Gündə bir dəfə, yox, several times a day deyir bir neçə dəfə. Is not big enough, yəni bir ailəni gəzdirəcək qədər böyükdür. Is not recommended, recommended dəsində məsləhət olunan yoldur ki, ekskursiyanı eləsinlər və brand new deyil, 100 yaşı var bu gəminin. İkinci sualda hansı sualın cavabı yoxdur? Var. Neçə nəfər tutduğun demir, A variantı səhvdir. In which season, yəni hansı fəsildə, fəsil adı getmir orada. What can people do on the country farm? Country farmda neyiniyəcəkləri barədə məlumat verir. Uşaqların və böyüklərin neyiniyəcəklərini deyir. Lunch yeyə bilərlər, nə bilim, şipləri görə bilərlər və s. Yəni qoyunlara baxıb eləyib yedizdirə bilərlər deyir. Burada D variantında deyir ki, qoyundan qırağa hansı heyvanı görə bilərlər. Bir dənə qoyunun adını deyir. How much does the lunch cost? Lunch neçəyədir? Gəlin altı neçəyədir? O barədə bir qiymət, yəni qiymət rəqəm barədə bir şey yox idi orada. Üçüncü sualda sorry bir dəqiqə. Üçüncü sualda deyir ki, düzgün cavabı seçin. The steamship will take them to the other side of the sea. Dənizin digər tərəfinə, dənizin yox da, çayın digər tərəfinə aparacaq. The visitor's daughter yox, qızı yox, oğlu xoşlayırdı bunu. A 40-minute ride on a horse is so difficult. Oğlan deyir ki, yəni düşünmürsünüz ki, bu mənim oğlum üçün çətin olacaq. O deyir ki, yox, asan da olacaq. Beginners, başlayanlar üçün belə asandır. There are some amazing gardens along the side on the farm which don't belong here, which belongs olmalı idi. Yəni bağlar hamısı o fermaya məxsusdur. It is possible to have lunch when they are on the farm. La, axıra yaxın olan hissədə hə, fermaya çatanda gəlin altı eləyə biləcəklər. Dörddə, işçiyə görə uşaqlar orada nə eləməyə xoşlayır? İşçi orada uşaqların heyvan yemləməyi dediyini xoşlayır. Giving food to animals. 5-də, it's clear from the passage that, mətnindən aydındır ki, the visitor wants an excursion where he can go alone. Tək gedəcək ekskursiyon istəyir, xeyir, ailəsi ilə gedəcəyini istəyir. The visitor's son is a teenager, oğlu yeni yetmədi, qızı yeni yetmədi, oğlu balaca idi. Nobody takes them to country farm, they should go themselves. Heç kim aparmayacaq, steamship-də gedirlər, aparırlar əksinə.
Visitors are not allowed to walk around the park by themselves. Tək başına gəzib gəzməyəcəkləri barədə bir şey yox idi. The visitors must pay for the lunch they have. Hə, orada yedikləri yeməyi özləri ödəmirdi. Çünki deyir, this is not included to the price. Qiymətə daxil deyildi. So, keçək mətnimizə. Deməli, mətn nə haqda idi? Amelia Earhart haqqında idi. Hansı ki, öz digər pilot yoldaşı ilə Nunhan'la, Fred Nunhan'la səyahətə çıxırlar, yəni təyyarədə sakit dəniz üzərində, okean üzərində uçarkən yoxa çıxırlar və o yoxa çıxmanın səbəblərinin araşdırılması falan barədə, necə yoxa çıxıblar, o barədə məlumat verildi. Gələk indi biz burada suallarıma. Amelia and Nunhan set off to Holland Island in July 1973. Bu düzgündür. 1937-ci ildə iyunda yola düşüblər. Set off yola düşməkdir. Burada da left for New Guinea falan yazıbdır. Düzgündür cavab. So, the weather didn't cause any problems after the plane took off. Deyir ki, hava heç bir problemə səbəb olmadı təyyarə qalxandan sonra. Yəni, hava problem olub dəsində. Burada deyir ki, Earthworth had trouble shortly after take off. The weather was stormy. Yəni, artıq problem var deyə cavab false olacaq orada. Üçüncü sualda, there was no change in the amount of gas when the plane flew high. Yəni, təyyarə uçanda qazda heç bir dəyişiklik olmayıb. Bu sualda da problemimiz var. Going this high, the plane used up gas quickly. Deyir, belə yuxarı qalxdıqla. Bunlar havadan 3000 metr hündürə qalxırlar və 3000 metr hündürdə yuxarı qalxdıqca qazın səviyyəsi düşüb də, yəni qaz çox istifadə olunub deyir. Bu cavab da false-dur. Dörddə deyir, after searching for the pilot several days, people could find some parts of the plane. Deyir, bir neçə gün axtarandan sonra insanlar təyyarənin müəyyən hissəsini tapıblar. Əslində, təyyarənin heç bir hissəsini tapmayıblar. Burada sadəcə itlərin müəyyən bir şey tapdığını deyir. Demir ki, yəni təyyarənin hansısa hissəsini tapıblar. Çünki deyir, researchers recently brought bone sniffing dog to the island zoo and no human bones were found. Yəni, heç bir insan sümüyü tapılmayıb. However, the dogs did detect the smell of bones that decomposed long ago. These bones could have been unearthed. Yəni, deyir ki, çürüm ama deyir bununla belə deyir itlər deyir çoxdan çürümüş deyirsə sümüklər tapmış da bu tədqiqat yəni bu axtarış son dövrlərdə olub da çoxdan çürümüş sümüklər tapıblar və ola bilsin ki o bunların təyyarəsindən olan yəni də Arthur'un özünün sümüyü olubdur. Deməli, bu cavabda ona görə false çıxır. Çünki deyir, təyyarənin hissəsini tapıblar, təyyarə hissəsini yox, insan sümüyünü tapıblar. Decompose sözü çürümək deməkdir. To be destroyed gradually after death by natural process. Yəni deyir, təbii proses nəticəsində tədricən ölümdən sonra məhv olma. According to one of the ideas, the sun's being bright, deyir ki, ideyaların birinə görə günəşin parlaq olması made pilots make their weights toward wrong direction. Made pilots make their ways towards wrong direction. Yəni, pilotları məcbur elədi ki, yanlış yönə dönsünlər. Əslində, bu məlumat orada verilir. Hansı hissədə verilir? Baxaq indi. Deməli, deyir ki, but the bright sun was shining in their faces, so they couldn't see it. Yəni, parlaq günəş onların gözünə düşürdü və onlar görə bilmirdi. Çünki burada deyir ki, the island was only about 100 kilometers away at this point. Yəni, bu nöqtədə adı onlardan 100 kilometr aralıda idi və günəş ışığı imkan vermirdi ki, onlar bunu rahat görsünlər. So, deməli, burada cavabı bildik. Niyə o cavabdır? Keçək 9-cu sualda. How would Arthur like to pass away? Yəni, Arthur necə ölmək istəyirdi? Heç də lap son cümləsində deyir ki, when I die, she once said, I would like best to go in my plane. Yəni, deyir ki, öləndə də öz təyyarəmdə getmək istəyərdim. Cavab da budur ki, her wish was to die in her plane. Öz təyyarəsində ölmək istəyərdim. So, 10-cu sualda, which of the question does the passage answer? Hansı sualın cavabı var? What was the relationship between Arthur and Nuna? Nunhan'la və Arthur arasındakı münasibətin nə olduğu barədə bir məlumatımız yoxdur, bu çıxdı.
Why was it difficult to land on Holland Island? Holland adasında inmek niye çetindi? Güneş şuası düşürdü yolların görmüyle. What was the reason of it ask us not being able to maintain contact with Arthur? Bu sualın cevabı yoktu. Itasca niye diğer olanla alaka saklayabilmedi? Bir cevap yoktu orada. So, what did bone sniffing dogs find on an inhabited island? Ne taptı be baktık? Inhuman bones, insan sümükleri. Why are people still trying to discover how Arthur and Newman disappeared? Niye deyir hələ də axtarıb tapmağa çalışırlar ki, onlar niyə yoxa çıxıb? O barədə də heç bir, yəni bir cümləmiz yoxdur ki, deyək ki, sualın cavabı var. Yəni sadəcə bir neçə ideyalar verilir, filan filan şey var, amma niyə var o deyilmir. Yəni niyə insanlar hələ də araşdırırlar? Today people are still investigating, amma niyə? So, keçək növbəti mətnimizə. Növbəti mətnimiz deməli nə haqqındadır? Bu müvəqqəti incəsənət haqqındadır. İndi deyəcəm mətnin digər suallarını. Deməli bu mətn müvəqqəti incəsənət haqqındadır dedim. Baxaq indi suallarına. Temporary art can survive for many centuries. Müvəqqəti incəsənət deyil, bir neçə əsrlər davam edə bilər. Yəni adı üstündə müvəqqətidirsə, bu necə bir neçə əsr davam edə bilər? Bir neçə əsrdir mövcuddur, amma bir neçə əsr ərzində qala bilər deyə bir şey yoxdur. Deyir ki, there has been always a type of art which doesn't lie, which doesn't last. Yəni, davam eləməyən incəsənət növü var. This is often referred as a temporary art. Yəni, bu çox vaxtın müvəqqəti incəsənət kimi qəbul olunur. Yəni, heykəltaraşlıqlar falan hamısı, buzdan falan hazırlanan bunlar hansı müvəqqəti incəsənət kimi sayılır. Yəni, əsrlər boyu davam eləyə bilməz. Artists use sand or chalk in their artwork so that it can exist for a long time. Yəni, rəssamlar deyir, qum və yaxud da ki, təbaşir istifadə edirlər, belə ki, uzun müddət davam edəsin. Yəni, məlum məsələ, qum və təbaşirdən istifadə olunan incəsənətlər, əsərləri çox da uzun müddət davam edə bilməz. Yəni, biz də onsuz da deyirik ki, bu temporary artdadır və temporary artda çox da uzun müddət davam edən bir şey deyil. So, davam edək, digər suallara baxaq bir saniyə. So, Rodriguez Jurade is an important artist in the field of temporary art. Yəni, Rodriguez deyir ki, müvəqqəti artda məşhur bir adamlardan, insanlardan biridir. Is a modern temporary art and one who gets a lot of attention for his work. So, bu sualın cavabı turudur. Geçək. George Rodriguez Jarrett's work is very quick to create. Yaratmaq çox rahatdır bunun işlərini. Tam tərsini işlərini yaratmaq çox yəni rahat deyil. Uzun müddətə qalır da, amma işlərini yaratmaq rahat deyil. So, deyir ki, he uses of volunteers to help him. Volunteerlardan istifadə edir, onlara kömək eləmək üçün. And his pieces take a long time to plan and create. Yəni, onun bu incəsənət parçalarını düzəltmək, planlaşdırmaq, yaratmaq uzun vaxt aparır deyə. Bu sualın cavabı da səhvdir. Yəni, cəhd deyil, qısa müddətə deyil onu yaratmaq. Üçüncü paraqrafı nə sonlandıra bilər? Demək, üçüncü paraqraf ümumiyyətlə 2014-cü ildə bu rəssamın yaratdığı bir üz haqqındadır. Bu üz Amerika qitəsində yaşayan müxtəlif irqdə insanları bir üzdə cəmləşdirən bir şeydir. Və deyir ki, Zeydin, bir neçə müddətdən sonra bu qum və torpaqdan olan portret elə bil ki, qarışır, yeni çəmənliklər falan yerindəkidir, yəni yox olur. Yox olsa da, indi cümlənin davamına gələk. Bu deyir, yəni həmən yerin, regionun, landşaftın, orada olan cəmiyyətin əbədiliyini göstərir, əbədilik deyildir. Amma deyir, onların deyir, irsi deyir, videolarda, xatirələrdə falan qalır, hansı ki buna şahid olmamışdı. Yenə şahid olmuşdu desəydi, cavab düzgün olardı. Buna baxmayaraq deyir, çəmənliklər sonra deyir, seylənir, təmizlənir, yəni bitinir, çünki insanlar onu xoşlanmırlar. Mətinin davamı, məntiqli davamı bu cümlə deyil.
So da deyir ki, the portrait has disappeared, but it will not easily be forgotten. Yani hemen o yerine temenniler salınır, portret yox atılır. Ama da rahatlıkla unutulmayacak. Onun da metnimizin mezmunu müvəqqəti rəssamlıq haqqında, müvəqqəti incəsənət işi haqqındadır. Müvəqqəti incəsənət işi ona göre C variantı ola bilməz ki, bu müvəqqətidirsə və torpaqdan və qumdan hazırlanırsa, təbii ki, çəmənliyi salıb təzədən ora təmizlənsə, onsuz da o əsər oradan gedir. Hele ya bir də çəmənliyi salınanda yox olur. Və Pierce'daki müvəqqətiyə bağlı bir şey olacaq cavabı ola bilər ki, yox oldu, amma yaddaşlarda hələ də qalacaq. Y variantında deyir ki, permanent, daimi olduğu üçün təbiətə, temporary art permanent deyil. Ona görə Y variantı da köşkü sürətdə səhvdir. Gedək 13-cüyə. Set out, yəni plan qurmaq, planlaşdırmaq kimi demətində. 14-cü sualda, the portrait called of the Marnie One illustrate, yəni of the Marnie One adlandırılan şəkil nəyi nümayiş etdirir? Amerika əhalisini simvolize edən milyonlarla sifətdən biri. A single face among the millions that symbolize the American populace. O da bu cümlədir. The portrait was of a young man of mixed races and was called one of the Marnie's One. Burada da deyir, the artist says that it showed one of the million faces that represents the American people. So, keçək 15. suala. Which of the following questions does the passage answer? Hansı suala mətn cavab verir? Does George Rodriguez Jurado work alone? Tək işləyir? Dedik, yox, volontyorlarla işləyir. Why do people talk much about George Rodriguez Jurado's creations? Niyə insanlar çox danışırlar onun yaratdığı məhsullar haqqında? Qayda bir dəqiqə o cümləyə. Bir dəqiqə. But they are mostly talked about because the final results are so impressive. Yəni, çox danışılır çünki son nəticə çox təsirli olur. Deməli, digər sualımız nə deyir bizə? Which part of rural areas? Rural deyil, əslində bunun yaratdığı əsərlər urban areas-dədir, şəhər ərazisindədir. Who asked him to craft an impressive facial representation at National Mall? Burada bu sualın cavabı yoxdur. Yəni, üçüncü paraqrafda National Mall-da elə bir şey yaradılmasını kim ondan xahiş edib deyə bir şey yoxdur. So, və beşinci sual. Why did he create? Bayaq dediyim səbəb. Niyə of the Marnie One-ı yaradı? Bayaq dediyim səbəb. Amerika, milyonlarla Amerika əhalisinin üzünü təcəssüm etməyən bir insanın üzünü göstərmək üçün. Yəni, beşinci cavabı var. Keçək indi digər suallarımıza. Gələk 16. sual. Diyalog tamamlamadı. Yəni, burada gördüyünüz 5 variantı düzgün yerinə qoymalısınız. Başlayaq. Sualın özündən, yəni nöqtələrdən sonraki hissədir. Yes, I can offer you room 15 on the first floor. Bəli, deyir, sizə 15-ci otağı təşkil verə bilərəm birinci otaqda. Demə bu nəsə otaq falan istəyəcək. Deyir, I wonder whether you have any vacancies for tonight. Yəni, düşünürdüm ki, bu gecəlik bir dənə vakansiyanız var. Bu da deyir, 15-ci otağı təşkil verə bilərəm. Sonra gedirik birə. How much is it? Neçəyədir? Deyir ki, servisə çıxmaqla 50 dollar. Bu da soruşacaq ki, servis daxili neçəyədir? What is the price including service? $60 with the service and TV. Yəni, televizor və servis daxil 60 dollar. Sonra soruşacaq, bu yes of course deyirsə, comes this way deyirsə, bəli, bu yolla gəl deyirsə, deməli soruşacaq ki, görə bilərəm. Can I see it please? Və axırıncı cümlədə də thank you deyirsə, deməli ondan qabaq da verilən elə thank you ilə bağlı bir şey olacaq. Thank you very much. I like this room. Təşəkkür edirəm, otağı xoşladım. Bu da deyir thank you for choosing our hotel and have a nice day. Yəni bizim oteli seçdiyiniz üçün təşəkkür edirik və xoş günlər. Keçək 17-ci sual. Düzgün sual cümləsini seçirik. She needs sleep. She needs sleep demək ümumiyyətlə səhvdir. She needs sleep olmalıdır. She need sleep niyə olur? Çünki need modal fiil kimi işlənəndə şəxsə və zamana görə dəyişmir. Yəni have to və to be butonu çıxsa, qeydə qalan heç bir modal fiil şəxsə və zamana görə dəyişmir. Əgər she need sleep desəydi, hə düzgün idi. Needn't she-də vermək olardı orada. İkinci, which of the employers is not satisfied with the salary? Burada səhv yoxdur. When did they have to? Yenə səhv yoxdur. Sual cümləsi köməkçi, sual cümləsində sual sözü when köməkçi fiil, did they müddəada ondan sonra da cümlənin xəbəri gəlməlidir, düzdür. Burada da have to modal fiilidir, ondan sonra sual və inkarın özünü düzəltmir deyə did verilir. Dörddə, about who
Heç bir halda who-nun qarşısında preposition işlənməz. Who-nun preposition cümlənin sonunda olmalıdır. Who have they asked you about? What did take place səhvdir. Do, does, did-dən sonra birbaşa feil verilməsi səhvdir. Do, does, did-dən sonra heç bir halda sual cümləsində birbaşa feil verilə bilməz. Do, does, did, sonra mübtədə, ondan sonra feil gələr. Yox, əgər cümlənin sual sözü özü mübtədədirsə, ondan sonra birbaşa xəbər gəlməlidir. Yəni, what took place olmalıdır. Daha what did take place yox. 18-ci cümlə tərcümə əsaslı sualdır. Burada da deyir ki, dil qabiliyyətləri bim. Belə gəlir cümlə. İngilis dilli yəni danışan mühitdə, yəni çox böyük ehtimal dediyi qabiliyyətlərimi inkişaf etdirmək üçün ingilis dili danışan bir mühitdə olmalısan, əhatələnməlisən. Worsen pisləşdirmək üçün, yəni pisləşdirmək üçün deyir, daha da çox belə bir mühitdə olmalısan səhvdir. Gücləndirmək üçün uzaq durmalısan səhvdir. Enhance, gücləndirmək üçün əhatə eləməlisən surround, C variantı düzgündür. Yəni, dil qabiliyyətləri gücləndirmək üçün ingilis dilli mühitlə əhatə olunmalısan C düzdür. Improve, yaxşılaşdırmalısan özünü dil danış, yəni ingilis dili danışıqlı mühitdən aralı saxlamalısan D səhvdir. Make better yaxşılaşdırmalısan prevent yenə uzaq durmaqdır. Yəni cavab C-dir. 19-cu sualda the professor together with his students demand hissəsi düzgün deyil. Niyə? Çünki together with-in xəbəri özündən əvvəlki sözlə uzlaşmalıdır. Yəni professor təkdədir deyil demands. Neither the professor nor the student, neither nor, either or, not only but also. Xəbərləri özlərindən yaxın sözdən uzlaşır. Yəni, the student is. The disabled isimləşmiş sifətdir. İsimləşmiş sifətin xəbəri cəm olmalıdır. The disabled were. There are a piece of, yox, there is a piece of metal meat olmalıydı, sorry. Cümlənin əvvəlində ayıncili gerund gəlirsə, yəni ayıncili məsləri gəlirsə, belə deyən Azərbaycan dilində, ona cümlənin xəbəri təkdə olacaq. Reading at least two articles a day is an easy way. Yəni, gündən azı iki dənə məqalə oxuma, dil qabiliyyətlərini inkişaf etdirməyin ən rahat yoludur. Passive voice. Cümlənin passive voice olduğunu bilmək üçün to be P2 verməliyik. Amma fikir vermək lazımdır ki, o to be-dən sonraki söz sifət olmasın. Məsələn, I was worried about, narahat idim deməkdir. Sifətdir deyə bu cümlə məçhul növdə deyil. Cümlənin ikinci hissəsində də when I took an IELTS exam, to be P2 yoxdur deyə məçhul deyil. The packages had been sent olsaydı məçhul olardı. Ya da had been seen, sorry, olsaydı məçhul olardı. Bu da had seen deyirsə məçhul deyil. Adi məlum növü cümlə kimi də amma mənası səhvdir. Çünki paket özü-özün görə bilmir. The teenagers had been provided, bu düzgündür, have been P2-si var deyə məçhul növ sayılır. They will be warned about the dangers of newly spread bacteria in 5 days. Bu da düzgündür. Will be P2 var deyə cümlə məçhul növdədir. Yəni, məçhul növdə olan cümləni seçilirsə, to be P2 lazımdır. Birdəki worried P2 deyil sifətdir. İkidə had been seen olsaydı ən azı məçhul olardı. Üçdə have been provided məçhuldur. Dörddə isə will be warned məçhuldur. Yəni, cavab 3 və 4-cü cavabdır. Bu qədər. Təşəkkür dinlədiyiniz üçün.